Həqiqətən bu gün. İcthap məsələsinin həlli mübariz kimi oğlan Qarabağda idi. Mən fikirləşirdim və Əmin də bir fikiri idi. Yəqin ki, nimə də var idi, əgər mübariz sağ qalsaydı, İcthap məsələsinin bu dəfəliyyəti o yoxdu şəhər. Hazır sizlərdən biril. Şəhid Səid Mubarizü xuda qəbul edir. Şəhid Mubariz. Həmişə sözü deyir, gözləri toza toxunur. Digə eş çalmış. Bir saydı. Bir çap məsələsə olmazdı, şəhid Mubariz. Bir şax. Yəni bu Allahın ayəsidir. Bu Allahın əçüdüdür. Allahın xatırı bunu etməliyəm. Ən azından ürəyim sərinlə çıxdı. Şəhid olsam ağlamayın. Əksinə sevinin ki, o mərtəbəyə yüksəldi. Allah-a ibadətlərinizi dəqiq yerinə yetirin. Səid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür. Bu torpaq deyil. Bu gün bizim vəzifəmiz Allahın əhkamını dəfə etməkdir. Torpaqlar qurban olsun Allahın əhkamına. Can var, keçsin. Təkcə İslam yaşasın. Çünki İslamın əhkamında kamillik var. Görün nə qədər müsəlmanlar yolların fikirləğindən azıblar. Neçə illərdir Allahın əhkamı, Allahın sözləri bu cəmiyyətdə tapılmır. Neçə illər Məsdü sökür. Hiçovlu əlatı. Həqiqətdə Allahla düşmənçidir. Allahın qanun naznı. Deqtransızlıq olduğunu anma səndən bün çəkilirik etiraz edirik. Deyəsənün qanunların qarşısında dayanmışsansa Sen öz qanunların səhvdir. islahatlara islahatlar Biz bu yolda hicabın müdafiəsində son ana qədər qoy bilsinlər. Son ana qədər əbədi zindana belə getməyə hazır. Nəyin ki əbədiyisindən Nəyin ki əbədiyisindən şərəfli ölüm ki şahadat ona da hazırdır. Əgər bu məsələ, hicab məsələsi tez zamanlarda həll olunmasa, biz canımızla onu müdafiə edəcük. Bunu yaxın günlərdə görəcəklər.